Adab qada al haja. İhtiyacı ödəməyin ədəbləri. Ayaq yoluna getməyin ədəbləri. Naam. Yecib alayn yastatir an ayun an-nas. Birinci ona vacibdir ki insanların görəcəyi yerdən uzaqlaşsın. Yəni uzaqlaşsın, daha gizli bir yerdə ehtiyacını ödəsin. Yedxul fi hada al-hamamat yughliq al-bab. Məsələn, insan ayaq yoluna gedəndə tam qapını açıq qoyması olmaz yəni bu şəkildə. Aw yastatir bi jidar, bi shajara, bi sayara. Və yaxud məsələn ağacın, ağacın arxasına və yaxud maşının və yaxud hər hansı bir divarın arxasına ehtiyacını ödəyir. Aw yub'id. Yaxud da insanların görməyəcəyi şəkildə insanlardan uzaqlaşır. La ya'til haja fi amakin yu'zi fiha an-nas. Və yaxud insanların əziyyət insanlara əziyyət olacaq yerlərdə ehtiyacını ödəməməlidir. Məsələn, amakin julus an-nas taht al-ashjar al-muthmira al-dhilal. Məsələn, insanların oturduğu yerə və yaxud meyvə verən ağacların altına və yaxud insanların kölgələndiyi yerlərə ayaq yoluna çıxmaq haramdır. La yabul fil ma' ar-rakid ad-da'im. Və həmçinin axar olmayan sulara ayaq yoluna getmək, su başına çıxmaq həmçinin haramdır. Ya la yadkhul ila al-hammam bi şey fihi zikrullah. Mushaf, kutub al-ilm. Həmçinin ayaq yoluna gedəndə Allahın zikri olan bir şeylə ora daxil olma olmaz. Məsələn, Quranla və yaxud Allah ayələri o yazılmış hər hansı bir şeylə ayaq yoluna getmək olmaz. Naam, yanqati an zikrillah. Eyni zamanda ayaq yolunda olduğu zaman Allahı zikr etmək olmaz. La istiqbil al-qiblə və la istidbirha. Nə üzünü, nə arxasını qibləyə çevirməsi caiz deyildir. Qabl an yadkhul yaqul bismillah, Allahumma inni a'udhu bika min al-khubth wa al-khaba'ith. Ayaq yoluna girməzdən öncə bu şəkildə deyir ki, bismillah, Allahumma inni a'udhu bika min al-khubth wa al-khaba'ith. Bu zikri oxuyaraq ondan sonra içəri girir. Və iza xaraca qala ghufranak. Çıxdıqda isə deyir ki, ghufranak. Yuqaddim al-yusra 'inda al-dukhul wal-yumna 'inda al-khuruj. Girdikdə sol ayaqla girir, çıxanda isə sağ ayaqla çıxır. Naam. İza la yamas zikru bi yamini. Ayaq yolunda ehtiyacını ödədiyi zaman cinsiyyət üzvünü sağ əllə tutmur. Yasih an yabul qa'iman bi shartayn. O ki qaldı ayaq üstündə ehtiyacını ödəməyə su başına çıxmaq. Alimlər deyir ki, bu iki şərtlə icazəlidir. Al-awwal an ya'man min kishaf al-awra. Al-awra la tankashif. Birincisi əmin olmalıdır ki, övrət yeri açıq qalmayacaq. Yəni kimlərsə onun övrət yerini görməyəcək. Əs-sani ya'manu la irtad alay rashash al-bawl la yatanajjas. Həmçinin ikinci də əmin olmalıdır ki, su başına çıxanda onun üzərinə necasət onun üzərinə sıçramayacaq. Yəni geri dönməyəcək üzərinə. Yəni yer bərk olarsa onun üzərinə geri qayıtma ehtimalı var. İzən taha min qada al-haja la bud min tathhir al-makan. Əgər insan ehtiyacını ödəyərsə, mütləq həmin yeri, bədənin üzvünü mütləq təmizləməlidir. Naam, yutahhir al-makan imma bil-ma. Həmin yeri ya su ilə yuyursan, aw bil-hijara, al-manadil, al-akhshab, al-khiraq. Və yaxud deyək ki, daşla təmizlənir və yaxud kağızla və yaxud taxta parçası ilə və yaxud parça ilə bu kimi şeylərlə təmizlənir. Naam, yushtarat fil hijara wal manadil hadhihi al ashya an takun tahira la najisa. Bu parça, kağız kimi, daş kimi şeylərdə şərt odur ki, birincisi təmiz olmalıdır, mundar olmamalıdır. Wa la takun muhtarama, yani la yumkin an yatatahhar bi al masahif bi awraq al ilm. Həmçinin hörmət olunan kağızlar olmamalıdır. Məsələn, deyək ki, Quran vərəqi və yaxud Allahın adı yazılmış, yaxud elmi kitablar yazılmış hər hansı bir vərəqlə təmizlənmək olmaz. Və la takun ta'am lil-ins aw lil-cin aw lidawab al-ins aw lidawab al-cin. Və həmçinin insanların və cinlərin yeməyi ilə, həmçinin insanların miniklərinin və həmçinin cinlərin miniklərinin yeməyi ilə təmizlənmək olmaz. Naam, və la bud min thalatha masahat, thalatha ahjar, thalatha manadil, aqal şey. Mütləq bu təmizləməkdə mütləq ən azı 3 dənə daş və ya 3 dənə kağız parçası və ya 3 dənə parça hissəsi olmalıdır ən azı. Naam, fe iza hasalat hasala an-naqa, hasalat an-nazafa bi thalath ahjar iktafa wa illa yazid hatta yahsal an-naqa wa ya'rif an-naqa bi an yarja al-mandil wal hajar jaf laysa fi athar bawl wala qa'id. Əgər 3 dəfə təmizlənərsə artıq yenidən təmizləməyə ehtiyac yoxdur. Yox, əgər təmizlənməzsə ta ki təmizlənənə qədər davam etməlidir. Və bunun təmizlənməyi də nə ilə bilinir? Yəni sonuncu daşın və yaxud parçanın və ya kağızın təmiz şəkildə dönməsi ilə. Yəni artıq sonuncunun üzərinə necasət bulaşmazsa deməli artıq həmin yer necasətdən təmizlənmişdir. Naam. İn qata al-əsər bi 6 masahat, 6 ahjar, yustahab lahu an yaqta ala adad fardi.
يزيد السابعة، وإلا كان الطهارة صحيحة. مثلا deyək ki o cinsiyyət üzrünü təmizləyəndə və yaxud ön arxanı təmizləyəndə 6 dəfə 6 kağız parçası ilə təmizləndi. Yəni 6-cı da təmizləndisə, yəni müstəhəbdir ki, yəni tək olsun deyə 7-cini də edərək təkiləşdirsin, amma etməsə belə artıq o təmiz sayılır. Al muslim yekun vasat fi at-tahara, yəni yettaqi Allah subhanahu fi taharati, la yuwaswis və la yetehavun fi at-tahara, yekun vasat vallahu a'lam. Müsəlman təmizlikdə orta yolda olmalıdır. Hər bir şeydə olduğu kimi bu yol məsələdə də orta yolda olmalıdır. Nə vəsvəsə sahibi olunmalıdır. Yəni bəziləri vəsvəsə olur. Deyir ki, yəni mən artıq yəni təmizlənməmişəm deyərək sayını artır və bəziləri də ki, səhlənkarlıq edir və təmizlənmirlər. İnsan bunun heç birində olmamalıdır. Orta yolda olmalıdır. Düzünü Allah bilir.